Tamam be eşim, ne ters ve eziyet yanmış. Allah ile inşallah Allah'ın kömürlüğüne siz bu videoya bakmazsınız, Allah'ın kömürlüğüne hiç kısmet de olmaz. Ama iş adamın başına gelmeli, bu işim 30 ildir gözlürüyüm. Mütləq alınmalıdır, mütləq olunmalıdır bu söhbətlər hamısı. İnşallah Allah'ın kömürlüğünə yani nəsə olsa eləsə, heç vaxtı ağlamayın, heç bir vaxtı ya, heç bir vaxtı ağlamayın, qoyun imkan verin, rahat yatın mı? Oldu mu? Əsas da Kemal, səndən istədiyim bir şey var ki, əgər nəsə olsa eləsə mənə həyatı boyu ağlama, oldu. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahişləyirəm. Demişdim, söz atmışdım hələ belə sənə. Amma nəsə olsa eləsə mənim oğlumuza adım mənim adımı qoyarsın, oldu. Bir dənə onlara deyərsən ki, Atos sizi çox istəyirdi, oldu mu? Çox istəyirdi ya. Canından keçə biləcək qədər çox istəyirdi. İnşallah, bəlkə heç belə olmadı. Mən deyəndən olmadı, Allahın köməni ilə. Alnına çıx gəldim evə, yəni onlar da fikirləşin. Yox, əgər gələ bilməsəm də Allahın köməni ilə. Yəni bilin ki, gələcəkdə oğlumuz olacaq, oğlumuzun mən düşən əziyyətə düşməsin deyə. Qardaşımızın uşaqları, bacımızın uşaqları biz düşən əziyyətə düşməsinlər deyə. Başı kölgələ yaşamasınlar deyə bu gedir. Bu işə mecburam gedməyə. Mən əgər ona gelməsəm, yəni bilin ki, mənim qeyriyyətim ona tabi olmaz da heç vaxt. Qeyriyyətim ona razı olmaz. Yəni, bu videoda atdığım vaxtı, həmin vaxtı ki, yəni son məqamdır da, yəni sonun sonudur. Son məqamdır, həddin artıq sonun sonudur, yəni nə o bilim. Yəni, bir yarım saatı, bir saatı telefonlar yığılır. Telefonlar yığılır, hər şey hazır, finişdə gözləyir. Anam, atam. Qurban sizə. Mən bir ömür həmişə, bəlkə demişəm, deməmişəm, bilmirəm. Bir ömür həmişə istəmişəm. İstəmişəm, siz mənə fəxr eləyəsiniz. Fəxr eləyəməyiz, istəmişəm ki, mənə kimi oğuluz olub olmamağım. İstəmişəm, bilim ki, anam vatan mənə fəxr eləyir. Və bütün aləmdən, bütün qom qardaşımdan axırıncı dəfə xahişim budur ki, həmişə başınızı dik saxlayın. Qurbanlarım sizə, həmişə başınızı dik saxlayın. Ağlamayın, heç vaxt da ağlamayın. Başınızı aşağı salmayın heç vaxt da. Çünki mən başınız dik olsun deyə gedirəm, başınız. Başınız dik olsun, şax olsun deyə. Bax, qaçıb gizlənə bilərəm. Amma gizlənməyəcəm. Yəni, nə tər qaçıb gizlənəm, bundan qabaq qaçıb gizlənə bilərdim. Amma eləməyəcəm. Çünki mənim anam atamın verdiyin tərbiyə, və mənim anama atamın verdiyi mənə qiriyyət namus mənə o yolda heç vaxt eləmir ki, mən qaçıb gizlənim. Siz bir dənə bilin ki, Şahin haqq yoluna gidir. Sizi qorumaqdır. Öpürəm sizi. Ailəm, anam atam, sizdən xahiş edirəm. Məni necə istəyirsinizsə, mənim ailəmi də, övladlarımı da, yoldaşımı da elə istəyin, xahiş edirəm. Mənə bu yaşımdan sonra 28 yaşım var. 28 yaşımdan neçə yaşıma qədər belə mənim üzümü görəcəkdirsə, həmin o yaşa qədəcəmsə ailəmə hörmət qoyun. Düzdür qoyursunuz, Allah canlısa həmişə arxamda durmuşsunuz, həmişə. Amma bundan sonra elə bilin ki, Şahin var orada. Onlara atasızlığı yaşatmayın. Qurban sizə. Xahiş edirəm sizdən. Öpürəm sizi, Allaha amanat olun. Allah sizi var eləsin. Qurbanlarım sizi, ölərəm sizin ayağınız altında. Yaxşı, mən gedirəm. Hələlik telefonu verməliyəm, çağırırlar. Öpürəm, Allaha emanət olun.